İnformasiya texnologiyaları sürətlə inkişaf edir və bu inkişafın mərkəzində IT mühəndislər dayanır. Bu peşəkarlar olmadan heç bir kompüter, şəbəkə və təhlükəsizlik sistemləri düzgün işləyə bilməz. Bu səbəbdən IT mühəndisləri olan tələbat artmaqda davam edir və vakansiyalar da heç vaxt boş qalmır. Bəs niyə IT mühəndis olmalısınız? Çünki bu sahə yüksək tələbat və gəliri ilə sizə unikal karyera imkanları təqdim edir. Həm özəl şirkətlər, həm dövlət qurumlarında IT mühəndisləri olan tələbat hər zaman yüksəkdir. Fərdi sifarişlər də götürərək onlar əlavə qazanc əldə edə bilirlər. Misal üçün, video müşahidə, siqnalizasiya, təhlükəsizlik sistemləri və şəbəkələrin qurulması kimi sifarişləri qəbul edərək əlavə qazanc əldə edə bilərlər. Jet Akademidə IT mühəndis kursu ilə siz IT-nin əsasları, şəbəkələrin qurulması, video müşahidə sistemlərinin, icazə sistemlərinin və server otaqlarının qurulmasını praktiki formada öyrənəcəksiniz. Təcrübəli müəllimlərdən dərs alaraq bu sahədə əsaslı biliklər əldə edəcəksiniz. Kursumuzu uğurla bitirən tələbələrimizi iş imkanları üçün və təcrübə toplamaq üçün partnyor şirkətlərə yönləndirir və hər tərəfli karyera dəstəyi göstəririk. Siz də IT sahəsində karyera qurmaq istəyirsinizsə, o zaman ilk addımı atın və bu gün IT mühəndis kursuna qeydiyyatdan keçin.